Matthias Erlson, əziz dostlar, bizim hamımızın əzizimiz, Rəşad qardaşımızın məclisinə gələn dostlar. Salamlayıram hər birinizi və təbrik edirəm. Ad günün mübarək olsun, gün o gün olsun inşallah 100 yaşını yetəcəksən və yaradıcılığında 1000 yaşını. Ürəkdən təbrik edirəm, sən bizim hamımızın əzizimiz, əziz dostumuz, qardaşımız, gözəl məclislərimizin İdarəçisi, gözəl aparıcımız, gözəl qardaşımız, ürəkdən təbrik edirəm və dostlarımız da salamlayıram. Ustağımız əlbaşda olmaqla, həmin ki, gözəl məclislərimizdə, aşıqan dostumu salamlayıram. Gözəl qardaşımız Təyyarın, bayram olu salamlayıram, o da xoş gəlir məclisimizə. Ürəkdən təbrik edirəm. Thank you.
Göz yaşların içti sensiz, bir akşamda geçti sensiz.